Ağcabədir rayonunda 15 yaşlı qızın ana olması ilə bağlı cinayət işi açılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Oxazın sorğusuna cavab olaraq bildirilib ki, Ağcabədirdə 15 yaşlı qızın dünyaya uşaq gətirməsi ilə bağlı daxil olmuş məlumat əsasında rayon polis şöbəsində müvafiq araşdırmalara başlanılıb. Faktla bağlı cinayət məcəlləsinin 152.1-ci maddəsi ilə cinayət işi açılıb. Qeyd edək ki, ötən gün 2006-cı il təvəllüdlü yeniyetmə Ağcabədir rayon mərkəzi xəstəxanasında övlad dünyaya gətirib. Xatırladaq ki, Azərbaycan Respublikasının qanunvericiliyinə görə 16 yaşdan aşağı şəxslə cinsi əlaqədə olmaq cinayət sayılır.